Bugün səhər saatlarından etibarən Rus ordusunun Xarkov vilayətində növbəti hücumu başlayıb. Yaşayış binaları Rus ordusu tərəfindən bombalanıb. İzlədiyiniz görüntülər isə Xarkov vilayətindəki polis idarəsinin raketlə vurulmasıdır. Сержах. Центр места полностью в огне. Сдохните вы все там, в этой России, освободитель хрена. Пиздец, пиздец, сдохните вы все там, в этой России, освободитель хрена.